Paytaxt Bakı ilə yanaşı Respublikamızın bütün bölgələrində faciə qurbanlarının xatirəsi ehtiramla anılaraq ruhlarına dualar oxundu. Anım tədbirlərində Cənub bölgəsindən ilk olaraq Neftçala və Salyan rayonlarından başlayacaq. Hər iki rayonda Ümumxalq Hüzün Gününü əməkdaşlarımız lentə alıblar. Ümumxalq Hüzün Günü Neftçalada bir sıra tədbirlərlə qeyd olunub. Rayonun icra strukturları, hüquq-mühafizə orqanlarının rəhbərləri yüzlərlə sadə Neftçalalı 20 yanvar faciəsi qurbanlarının abidəsini ziyarət edib, önünə əşkili və gül dəstələri qoyaraq azadlıq mübarizlərini dərin ehtiramla yad ediblər. Bildirilib ki, Bakıdakı qırğınlardan sonra Sovet hərbi maşını xalqın iradəsini qırmaq üçün bölgələrə üz tutdu. O günlərdə Neftçala da azadlıq, müstəqillik uğrunda 3 şəhid verdi. Əbülfəz Cəfərov, Nürəddin Ağahüseynov, Şəmsəddin Orucov şəhidlik mərtəbəsinə ucaldı, 10 nəfər ömürlük əlil oldu. Şəhid övladlarına ehtiramını bildirən Neftçalalılar Ümumxalq Hüzün Günündə onların məzarlarını da gül çiçəyə qərq edib, azadlıq dastanımızın qəhrəmanlarını anıblar. Salyan rayonunda 20 yanvar faciəsinə həsr olunan anım mərasimi 20 yanvar xatirə kompleksinin ziyarət olunması ilə başlanılıb. Abidə önünə əkril və gül dəstələri qoyulduqdan sonra rayonun icra strukturları, ictimaiyyət nümayəndələri 20 yanvarda şəhid olan və Salyan qəbristanlığında uyuyan Elçin İmanovun məzarını ziyarət ediblər. Daha sonra ərazi bütövlüyümüz uğrunda canlarından keçən Salyanlı şəhidlərin uyduğu şəhidlər xiyabanına baş çəkiblər. Xalqımızın azadlıq və istiqlal mücadiləsində əsas mərhələlərdən biri olan 20 yanvar qürur tariximiz kimi Salyanlıların xatirəsində də əbədiləşib. Şəhidlərimiz qanları, canları ilə qəhrəmanlığa imza atdılar. Zaman keçdikcə bu faciə qəhrəmanlıq simvolu kimi əbədiləşir və müstəqillik tariximizin bir parçası olan şəhidlərin əziz xatirəsi xalqımızın qəlbində həmişə yaşayır.